Həmin pasiyentdə cinsi infeksiya var ya yox. Analiz düzgün göstərmir. Həkimlə pasiyent arasında anlaşılmazlıq yaranır. Düzgün müalicə düzgün diaqnostikadan başlayır. Yəni düzgün diaqnostika varsa, düzgün müalicə olacaqdır. Əks təqdirdə müalicə düz getmir və sonda həkimlə pasiyent arasında anlaşılmazlıq yaranır. Məhz bunun qarşısını almaq üçün analizi düzgün vermək lazımdır. Söhbət androloji analizlərdən gedir. Androloji analizi vermək üçün, yəni söhbət cinsi infeksiyadan gedirsə, səhər tezdən sidiyə çıxmamış və yaxud sidiyə çıxandan 4 saat sonra gəlmək lazımdır ki, analiz verilsin. Söhbət PCR yaxma analizindən gedir. Sidik kanalından yaxma götürülür və bu verilir laboratoriyaya ki, biz bilək ki, həmin pasiyentdə cinsi infeksiya var ya yox. Bəzən xəstələr sidiyə çıxırlar, sonra gəlirlər və sidik kanalından keçərkən sidik bütün infeksiyaları, bütün orada bakteriyaları yuyub apardığına görə analiz düzgün göstərmir. Digər analiz isə qan analizi olsun və yaxud da ki, digər müayinələr olsun. Bunlar da səhər tezdən ac qarnına verilsə yaxşı olar ki, orqanizmdə gedən bütün proseslər tam şəkildə diaqnostik olunsun və laborator analiz zamanı aşkar olunsun. Əks təqdirdə analizin verilməsi analizin nəticələrinə təsir göstərdiyinə görə çox mühüm əhəmiyyət daşıyır və düzgün analiz, düzgün diaqnostika, düzgün müalicə deməkdir.